Salam əziz dostlar və dəyərlilərciklər, yeni videoda hər birinizi salamlayıram. Ümid edirəm ki, yaxşısınız və bu gün ailəsan bağlı bir video çəkirəm. E, əlbəttə ki, başlamağımdan əvvəl bir söz demək istəyirəm. E, fikirlər müxtəlifdir. Məsələn, mən deyə bilərəm ki, falan bir leveldan falan bir bal yığa bilərsiniz. Bununla razılaşmayanlar ola bilər və ya razılaşanlar ola bilər. Bu normaldır. Amma mən ümumiyyətlə real təcrübəmə, sizə təcrübəmə əsaslanaraq <coughs> bunları demək istəyirəm və məni tanıyana bilər ki, çox az vaxtda ailəç hazırladıdım. Çox tələbələr var. Məsələn, hətta ə hardasa 2 həftə hazırlayışdırıb 6 5 6 dərs hazırlayışdırıb məsələn yətiyğan tərəflər də olur. Əlbəttə ki, burada aşağı yığılanlar da var. Yəni bunu dana bilmərik. Mən heç vaxt ə, düzü kəsməmişəm. Çünki düz yenə də düzdür. Ə, sadəcə bu gün mən sizə ə, məsələn bu leveldan bu bal necə yığıla olar və sair müddət nə qədər olacaq onu göstərəcəm əsas olaraq və burada yazılı şəkildə sizə təqdim etmək istədim. Ümumiyyətlə deyək ki, siz intermediate səviyyədəsiniz və intermediate səviyyədən Ümumiyyətlə IELTS-ə hazırlaşmaq istəyən tələbələr çox olur. Çünki dil öyrənən şəxslər çox vaxt orta levellə gəlir və IELTS-ə başlayır. Məsələn, mənə sual verirlər ki, interim səviyyədən 6.5-ə nə vaxta yığarıq? 6.5 Əslində dostlar, intermedd səviyyə özü 665 arası bal deməkdir. Yəni normalda siz strukturiyaya biraz baxsasaz, müəyyən bir 15 gün, 20 gün baxsaq 65i çox rahatlıqla yığa bilərsiniz. Yəni mən belə deyim ki, intermeddən 1 ay 65 yığan tələbələr uğurlu tələbələrdir. Əlbəttə ki, bəzən yazılır məsələn 2 ay 65. Əslində 2 ay 65 yox, intermeddən 2 ay 775 də yığmaq olar. Hətta mən öz təcrübəmə əsaslanaraq indi adda çəkməyəcəm. Məsələn son bir ildə də baş verir belə olsa, amma bir il əvvəl yadımda qalan bir tələbə var idi. Intermediate level-dan bir aya biz onunla 7.5 yığılmışdı. Tam inter səviyyəsi idi və 7.5 yıldı. Amma bu həmişə baş vermir, çünki burada tələbənin özünün nə deyim, çalışma müddəti də var. Məsələn, baxır tələbə nə qədə çalışır, nə qədə müddət hazırlaşır. Yəni burada əsas məsələ odur. Yəni mən sizə burada sadə reallıqlar demək istədim. 6.5 deyib, sonra 7 üzəri 7 deyək. 657 intermediate leveldan 1 ay intensiv hazırlıqla çox rahat şəkildə yığıla bilər. Əslində bir tələbənin yəni intermediate levelda olması o demək deyil ki, ancaq o intermediate levelda qalacaq. Xeyr. Bir, bir ay ərzində siz bütün gününüzü yox, müəyyən bir günün müəyyən bir hissəsini ayıraraq, həmçində baz düzərndə işləyərək, həmçində ay düzərndə işləyərək rahat 657 üzəridə yığa bilərsiniz, yəni. Bəs A bir səviyyədən bir ay neçə bağ yılmaq olar? Mən A bir səviyyədən hazırlatdığım tələbələr olub və buna əsaslanaraq deyim ki, upper səviyyə elə bir səviyyədir ki, artıq o yəni problemsiz bir səviyyə adlandırıram həm həmişə e, upper səviyyədən e, siz bir ayə rahat 7 və 7.5 üzəri. Hətta məsələn, mənim tanıdığım tələbələr də var ki, bir ay yarma, hekayə 8 alıblar. Çünki upper O, o leveldı ki, Apırda siz hər hansı bir problemə üzləşmirsiniz və demək olar ki, ingilis dili ilə hopmuş bir vəziyyətdə olursunuz. Həmişə deyirəm, bu problemsiz bir leveldır. Yəni bu levelda bir tələbə ümumiyyətlə deyək, demək olar ki, heç bir imtahanda problemə üzləşmir. Yəni bəlkə də deyə bilərsiniz ki, mənim bir ay 8 də yığılanlar var. Əlbəttə ki, bu mövcuddur, bu mümkündür. Yəni apır səviyyədən tələbələrdən sonra dəyişir. Apır səviyyə, amma bir məsələ var ki, baxır sizin hansı levelınız daha yəni, çox apırdı. Yəni ordan çox şey açılır. Mətn advance tələbələrə misal gətirməyəcəm çünki onlar bildiyiniz kimi rahat bilirsiniz. Amma mən elementre sonra pre-interview-asından hazırladığım tələbələr çox olub. Məni tanıyana bilər ki, mənim mən bu qısa vaxtda hazırlamaq və aşağı lvldən tələbələr hazırlamağı çox sevirəm. Çünki bu daha çox məsuliyyət tələb edir müəllimdən və bunu həqiqətən də çox bəyənirəm. Çünki həmin tələbələrlə işləyəndə bir növ həzz alıram. Həm olaraq əziyyət çəkir, həm biz əziyyət çəkir və aşağıda axırda bir nəticənin olması özü böyük bir uğur gətirir. Deməli, baxmın də. Elementary printer səviyyəsində. Məsələn, mən 2018-də bir tələbəm vardı. Mən ondan 2 aya 5.5 balı Elementary-dən yığmışdıq. Elementary-dən aşağı level idi. Beginner level idi məncə. Elementerdə deyildi. Məsələn 2 ay 5 5, amma 6 bal yığan tələbələr də olub. Amma burada deyincə uşaqlar, təkcə IELTS-ən ilə hazırkı yığa bilmərik bunu. Çünki burada biraz e, necə deyim, böyük bir məsuliyyət tələb elir. Siz burada levelunuzu artırmalısınız. Məsələn mənim yanıma tələbə gəlir, deyir ki, mən printer səviyyəsindeyim və 6 5 istəyirəm. 6 6 5. Əslində printer 6 6 5-ə biraz yaxın bir hissədir. Məsələn, mən onu əlavə 2 ay baza dilinə 2 ay alırsaq qoymuram. Məsələn deyirəm ki, məsələn əgər vaxtım varsa intensiv hazırlıxa bilirsənsəcək 2 ay ərzində həm IELTS gedək, həm də sində ümü baza üzərində işləyək. Və belə formatda yığa bilirsən. Yəni bunu demək deməkdir ki, yəni pre-inter səviyyəsində o deməkdir ki, ancaq gedib inter-tət çatıb ayılça hazırlaşmalısız. Həmçində IELTS-ə biraz özünüzə atın, IELTS-in nə olduğunu görün. Əsas baza üzərində işləyin, bazanı qaldırın, ondan sonra həqiqətən də IELTS Çox rahatdır. Mənim burada yazdığım realda ola bilər ki, internetdə bunların tam əksini və ya da tam eynisini görə bilərsən. Bu normaldır. Yenə də deyim, IELTS şəxsi təcrübəyə əsaslanan bir imtahandır və bu imtahanda hər birinizə bol-bol şanslar arzu edirəm.